Mən həmişə fəxr etmişəm. Bu gün də fəxr edirəm ki, mən Azərbaycanlıyam. Yaşayıram gəlir nəfəsim Vətən uğrunda döyülür nəfsim Sona qədər ölkəmə bağlıyam Çünki mən Azərbaycanlıyam Ürəyimdə coşur doğma nəğmələr Vətən sevgisində dəli qanlıyam Qəlbimdə əbədi Salam, hər vaxtınız xeyirli olsun, hörmətli tamaşaçılar, studiyamızın qonaqları, yarışmamızın iştirakçıları və bizi dünyanın hər yerindən maraqla izləyən əziz soydaşlarımız, həmvətənlərimiz. Mən Azərbaycanlıyam, Milli Bilik Yarışmasının 2-ci Respublika Çempionatının növbəti oyunu efirdədir. Yarışmamızı bugün Laçın gəncləri davam etdirir. Gözəl yurdumuzun gəncləri Doğma diyarlarından uzaqda olsalar da, bugün burada, Bakıda, Laçını qalib etmək üçün bilik döyüşünə çıxacaqlar. Ümid edirik ki, bizi maraqlı oyun gözləyir. İştirakçılarımızdan da xahişimiz odur ki, həyəcanı dəf etsinlər və bugün ekran qarşısında əyləşən hər kəsə maraqlı, gözəl oyun nümayiş etdirsinlər. Əziz intellektuallarımız, yarışmamıza hazırsınızmı? Biz də hazırıq. Elə isə gəlin sizinlə tanış olaq. Beləliklə, tanışlıq. Haldun Şahməmmədov. Nurlan Ağayev. Audə Murtuzayeva. Fərid Bəbirzadə. Turqud Hacızadə. Qoşqar Üstəmli. Rəşad Məmmədov, Rəqsanə Süleymanova, İsmail Həsənov, Sənan Tağızadə. Hörmətli tamaşaçılar, intellektuallarımızla tanış olduq. Sırada isə təşəkkürlərimiz var və mən ilk olaraq yarışmamızın birbaşa təşəbbüskarı olan Azərbaycan Respublikası Gənclər və İdman Nazirliyinə təşəkkürümüzü bildirmək istəyirəm.
Gənclərimizə hədiyələri təqdim edən və bizə hər cür texnoloji dəstək verən Azərbaycan Respublikası Nəqliyyat Rabitə və Yüksək Texnologiyalar Nazirliyinə də təşəkkürümüzü bildiririk. Azərbaycan Respublikasının Təhsil Nazirliyinə də təşəkkürlərimiz var. Və əlbəttə ki, yarışmamızı ölkəmizdə və onun hüdudlarından kənarda milyonlarla tamaşaçılara yayımlayan Azərbaycan televiziyasına dərin təşəkkürümüzü bildirmək istəyirik. Təşəkkürlərimiz də bitdi. Hörmətli tamaşaçılar, indi isə əziz oyuncularımıza mən oyunumuzun şərtləri haqqında məlumat vermək istəyirəm. Bildiyiniz kimi bizim yarışmamız 3 turdan ibarətdir: seçim, oyun və final turlarından. Oyun əsnasında hər turun qaydaları haqqında mən məlumat verəcəm, amma ilk seçim turumuz olduğu üçün onun haqqında danışmaq istəyirəm. Seçim turumuzun qaydaları isə belədir. Mən seçim sualını səsləndirirəm. Vaxt getdi deyirəm. Studiyada zil səs səslənir. Və bu səsdən sonra siz düymələri basırsınız və kimin işığı birinci yansa, o cavab vermək hüququ qazanacaq. Düzgün cavab verirsə, oyunçu bura dəvət olunacaq. Şərtlər aydındırmı? Aydındırsa, diqqətli olun, seçim sualı səslənir. Bugünkü bütün seçim suallarımız Laçın rayonundan bağlı olan suallardır. Və sual belədir. Laçın şəhərinin ən görkəmli Azərbaycan yazıçısı olan bu şəxs tərəfindən yaxınlıqdakı dağın adına uyğun olaraq Laçın adlandırılmışdı. Sözü gedən bu şəxs kimdir? Vaxt getdi. Turqut Hacızadə birinci olub. Turqut, buyurun mikrofona cavabınız. Məncə bu Tağı Şahbazidir. Tağı Şahbazi, Simurq. Düzdür cavabınız. Hörmətli tamaşaçılar, beləliklə bugünkü yarışmamızın ilk iştirakçısı Turqut Hacızadədir. Turqut, buyurun. Turqut, xoş gördük. Xoş gördük. Uğurlar arzulayırıq sizə. Və gəlin sizinlə tanış olaq, özünüz haqqında qısaca olaraq məlumat verin. Hacızadə Turqut Maysoğlu, Laçın rayonu Qaraçeşdiyəndən durmuşam. Laçın rayonu 37 nömrəli orta məktəbini bitirərək Azərbaycan Dövlət İqtisad Universitetinin Maliyyə Mühasibat Fakültəsinə daxil olmuşam. İkinci kurs tələbəsiyəm. Boş vaxtlarımda ixtisasıma aid əlavə məlumatlar toplamaq xoşlayıram. Hansı məlumatlar? Əlavə məlumatlar. Əlavə. Nə ilə bağlı olan, misal üçün? Maliyyə haqqında. Maliyyə. Turqut, sizə bir də uğurlar və oyun turumuzun qaydaları haqqında məlumat vermək istəyirəm sizə. Oyun turumuzda 5 mövzu var. Dil və ədəbiyyat, tarix və etnografiya, coğrafiya, mədəniyyət və incəsənət və ümumi mövzu. Bu 5 mövzudan siz yalnız 3-ünü seçə bilərsiniz. Çünki hər mövzuda 3 sual var və ümumilikdə 9 suala cavab verməli olacaqsınız. 2 dəfə zala müraciət edib kömək götürə bilərsiniz və düşünməyə sizə 20 saniyə vaxt veriləcək. Şərtlər aydındırsa, buyurun. Tarix və etnografiya. Tarix və etnografiya. Turqut tarix və etnografiyanı seçdi və biz Turqutla tarix və etnografiya mövzusunda oyunumuza başlayırıq. Turqut, birinci sual. 1863-cü ildə bu ərazidə baş vermiş üsyanın əsas iştirakçıları kəndlilər və keşkəl sahibləri idilər. Hacı Murtuzun rəhbərliyi etdiyi bu üsyan harada baş vermişdir? Vaxt getməsin, Zaqatalı. Zaqatalı. Tamamilə doğrudur. Növbəti sual. Səfəvilər dövlətində hökumdar ailəsinə məxsus olan xas ya xassə torpaqları Hülakilər dövlətində mövcud olmuş hansı torpaqlara oxşar idi? Vaxt getməsin, İncü. İncü. Yəni, hər ikisi hökumdar ailəsinə mənsub idi. Düzdür. Və üçüncü sual. Qara Yusif idarəçilik hüququnu özündə saxlayaraq 1411-ci ildə bu şəxsi sultan elan etdi və Qara Qoyunlu taxtına çıxartdı. Qara Yusifin oğlu olan bu şəxs kimdir? Vaxt getməsin, birinci Pirbudax. Pirbudax. Düzdür. Turqut, tarix və etnografiya mövzusu bitdi. Növbəti mövzuya keçməliyik, buyurun. Coğrafiya. Coğrafiya. Turqut coğrafiyanı seçdi və biz coğrafiya mövzusunda oyunumuzu davam etdiririk. Arzu edirəm ki, siz coğrafiya mövzusunda da tarix və etnografiyada olduğu kimi belə cəld, tez, dəqiq cavabları verərsiniz. Sual belədir. Araz boyunda yerləşən silsilələr və Şərur, Böyükdüz, Naxçıvan maili düzəllikləri hansı tektonik zonaya aiddir? Araz tektonik çökmə zonası. Araz tektonik çökmə zonası. Düzdür.
Növbəti sual. Bu su anbarı 1976-cı ildə istismara verilib. Qidalanma mənbəyi Vəşəru çayıdır. Bu su anbarı hansıdır? Vaxt geçsin. Vaxt getdi. Kömək götürmək istəyirsiniz. Buyurun, müraciət edirik zala. Bilən varsa? Atakişi Baladə, Azərbaycan Dövlət İqtisad Universiteti 1-ci kurs. Fikrimcə bu, Xanbulan çayıdır. Xanbulan çay. Xanbulan çay deyir qonağımız. Bax, belə bir kömək. Çox təşəkkür edirik. Buyurun, əyləşin. Bəli, qəbul edirəm. Qəbul edirsiniz. Bu su anbarı, Turqut, Xanbulan çayıdır, düzdür. Və üçüncü sual coğrafiyadan. Rəsularx, Hindarx, Həsənliarx kanalları hansı çaydan çəkilmiş? Bax, getməsin, Aras çayı. Aras çayından, düzdür. Turqut, coğrafiya mövzusu bitdi və növbəti mövzu olaraq? Dil və ədəbiyyat. Dil və ədəbiyyatı seçirsiniz. Turqut dil və ədəbiyyatı seçdi. Biz Turqutla dil və ədəbiyyat mövzusunda oyunumuzu davam etdiririk. Yalnız, ancaq, tək, təkcə, bir, bircə sözləri ədatın mənaca hansı növünə aiddir? Vaxt getdi. Yalnız, ancaq, tək, təkcə, bir, bircə sözləri ədatın mənaca hansı növünə aiddir? Kömək götürmək istəyirəm. Necə? Kömək götürmək istəyirəm. Kömək götürmək istəyirsiniz. Buyurun. Kim? Biz biləsin. Hansı kim dəqiq biləcəksin? Biz indi bilinmir kim dəqiq bilir. Buyurun. Əzbizadə Əzim Minkərkən tam orta məktəbin 11-ci sinif şagirdi. Mənim fikrimcə bu məhdudlaşdırıcı ədatdır. Məhdudlaşdırıcı ədat söyləndi. Qəbul edirəm. Qəbul edirsiniz. Deməli, məhdudlaşdırıcı ədat. Biz də qəbul elədik cavabınızı. Təşəkkür edirik. Bu, məhdudlaşdırıcı ədatdır, düzdür. Növbəti sual. Sual belədir. Daş sözü omonim kimi hansı nit hissələrinə aid olur? Daş sözü omonim kimi hansı nit hissələrinə aid olur? Vaxt getdi. Vaxt bitdi. İsim və feil. İsim və feil. Bir cümlə deyə bilərsiniz, bir nümunə kimi. Həm isim kimi, həm feil. İsim kimi daş, çay daşı, feil kimi də daşmaq mənəsində. Daşmaq mənəsində. Bəli, bu isim və feildir, düzdür. Vəziyyət belədir, Turqut. Siz sonuncu sualdasınız. Amma köməyiniz yoxdur və bu sual ədəbiyyat sualıdır. Ədəbiyyatla necə daranız? Normal. Normal. Sual belədir. Molla Nəsrəddin jurnalının aparıcı simalarından olan bu şəxsin Dəvət adlanan ilk kitabı 1905-ci ildə Qeyrət mətbəəsində nəşr olunmuşdu. Qəribə qutu, Cəhrəçi xala, oyun oyuncaq kimi məqalə və filyetonların müəllifi olan bu ədib kimdir? Vaxt getdi. Çox məşhur simadır. Molla Nəsrəddin jurnalının aparıcı simalarından biri olub. Yoxdur versiyam. Yoxdur versiyanız. Bu isə Ömər Faiq Neymanzadədir. Çox təəssüf. Turqut, 9-cu sualdan yarışmamızı tərk eləmək bəs üzücüdür məncə. Amma bu yarışmadır, oyundur. Uğurlar sizə. Çox sağ olun. Buyurun. Hörmətli tamaşaçılar, biz keçirik növbəti seçim turumuza.
Sual belədir. Laçın rayonu inzibati rayon kimi neçənci ildə təşkil olunmuşdu? Vaxt getdi. Aludə Murtuzayeva. Buyurun. 1930-cu ildə. 1930-cu ildə deyirsiniz. Bəli, 1930-cu ildə, düzdür. Hörmətli tamaşaçılar, növbəti iştirakçımız Aludə Murtuzayeva. Buyurun. Aludə xanım, xoş gördük. Uğurlar arzulayırıq sizə. Və buyurun, təqdim edin özünüzü. Mən Murtuzayeva Alidəm. Laçın rayonunun Mirik kəndindənəm, əslən. Deməli, indi Bakı Dövlət Universitetinin Beynəlxalq Münasibətlər və İqtisadiyyat Fakültəsi üzrə, Paltoloji ixtisası üzrə oxuyuram, 3-cü kurs tələbəsiyəm. Əlavə hobbim musiqi dinləmək, bədii əsərlər oxumaq, dünya ədəbiyyatıyla maraqlanmaqdır. Bir də siyasiyyatla ixtisasıma görə. Əlbəttə. Yəni, gələcəyim politoloqusuz, eləmi? Çalışırıq. Və dünyada baş verən siyasi, geosiyasi məsul, yəni hadisələrlə maraqlanırsınız yəqin ki. Bəli. Uğurlar sizə. Sağ ol. Bizim 5 mövzumuz var, bildiyiniz kimi. Buyurun, onlardan birini seçin. Birincisi, dil və ədəbiyyat. Dil və ədəbiyyat. Hörmətli tamaşaçılar, Aldı xanım dil və ədəbiyyatı seçdi və biz dil və ədəbiyyat mövzusunda oyunumuza başlayırıq. Sual belədir. Qorxaqcasına sözündə vurğu neçənci hecəyə düşür? Vaxt geçsin. Geçsin. Cəzaya düşdü. Kömək istəyəcəm. Necə? Kömək istəyəcəm. Buyurun. Kim kömək eləsin sizə? Kim istəyir? Kim istəyir deyəniz özünüz üçün. Xanım kömək eləsin, ortadakı xanım. Buyurun. Həsənov Arzu, Laçın rayon Traktikən Tam Orta Məktəbin 10-cu sinif şagirdi. Mənim fikrimcə bu ikincidir. İkinci heyəcəyə vurğu düşür. Arzu xanım deyir ki, vurğu ikinci hecəyə düşür. Qəbul edirəm. Qəbul edirsiniz. Arzu xanım, təşəkkür edirik. Çox fikirləşdiniz. Tələffüz edin bu sözü. Qorxaqcasına. Və neçənci hecəyə düşür? A-ya düşür əslində. Əslində, neçənci hecəyə? A-2. İki. Qorxaqcasına. Qorxaqcasına deyilə, qorxaqcasına. İkinci hecəyə düşür, düzdür. Yəni, casına şəkilçisi vurğu qəbul etmir. Ona görə. Növbəti sual. Nəhayət, əl-ayaq yığışdırılanda kişi içəri girdi. Bu nümunədə cümlə üzlərinin ardıcıllığı necədir? Vaxt getdi. Vaxt olsundur. Bir. Buyurun. Deməli, əl-ayaq yığışdırılanda zaman zərfliyi olur. Kişi mübtada olur. İçəri yer zərfliyi, girdi xəbər. Zərflik, mübtada, zərflik, yer zərfliyi və xəbər. Tamamilə doğrudur. Və üçüncü sual. Rəsul Rızanın ilk mətbu əsəri 1927-ci ildə nəşr olunmuşdu. Qığılcım adlı almanaqda dərc olunmuş həmin şeir hansı idi? Vaxt getdi. Buyurun. Gözləyək bir dəqiqə. Bir dəqiqə içində nə baş verəcək? Yadınıza düşəcək yoxsa? Bəlkə kömək alacaq. Kömək götürmək istəyirsinizsə, buyurun, kömək götürün. Götürək. Elə problem ondadır ki, kömək eləyini yoxdur. Bəli, bəli, bəli. Cavabınız? Yoxdur.
Yoxdur cavabınız? Yox, səhv olacaq. Cavabınız yoxdur deyirsiniz. Qəbul edeyim bu cavabınızı? Yoxdur. Hı? Yoxdur. Deyəcəyim səhv olacaq, hə. Təəssüf. Şeirin adı Bugün idi. Bugün. Düz bilirdim. Ha? Düz bilirdim. Biliriz, niyə demədiniz biz? Dedim səhv olacaq ona görə. Aldı xanım, təəssüf. Eyb yox, uğurlar sizə. Çox sağ olun. Buyurun. Əziz tamaşaçılar, biz keçirik növbəti seçim turumuza. Sual belədir. İndiki Laçın rayonu 1924-cü ilə qədər necə adlanmışdı? Vaxt getdi. Haldun Şahməmmədov birinci olub. Buyurun cavabınız. Abdallar. Abdallar. Düzdür cavabınız. Hörmətli tamaşaçılar, beləliklə növbəti iştirakçımız Haldun Şahməmmədovdur. Buyurun. Haldun, xoş gördük. Uğurlar arzulayırıq sizə və qısaca olaraq özünüz haqqında məlumat verin. Mən Şahməmmədov Haldun Etibaroğlu, Laçın rayonu Çıraqlı kənd tam orta məktəbinin 10-cu sinif şagirdiyəm. Hal-hazırda 2-ci qrupa hazırlaşıram. Hobbilərimlə də futboldur. Futbolla məşğul olmam. Futbolla məşğul olursunuz. Sizə uğurlar Haldun və oyun turumuz haqqında məlumatınız var. Gəlin mövzu seçiminə keçək. Tarix və etnografiya. Tarix və etnografiya. Haldun tarix və etnografiyanı seçdi və biz tarix və etnografiya mövzusunda oyunumuza başlayırıq. Tarix və etnografiya. Sual belədir. Ərəblərin Azərbaycanda hakimiyyəti dövründə mülki işlərlə məşğul olan, vergilərin toplanmasına nəzarət edən şəxs necə adlanırdı? Vaxt getdi. Ərəblərin Azərbaycanda hakimiyyəti dövründə mülki işlərlə məşğul olan, vergilərin toplanmasına nəzarət edən şəxs necə adlanırdı? Vaxt bitdi. Cavabınız? Kömək götürürüm. Kömək götürürsünüz. Bilən varsa? Var. Buyurun. Ataş Kibadə, Azərbaycan Dövlət İqtisad Üniversitesi 1-ci kurs. Fikrimizə bu amildir. Amil. Amil. Belə bir variant səsləndir. Buyurun, qəbul edirsiniz? Eləyirəm. Eləyirsiniz. Biz də qəbul etdik. Bu şəxs, Haldun, amil adlanırdı. Düzdür. Təşəkkür edirəm. Növbəti suala keçək. 1175-ci ildə Şirvanşahlar dövlətinə 73 gəmidən ibarət donanma ilə hücum edən yadellilər kimləri idi? Slavyanlar. Slavyanlar. Slavyanlar idi, düzdür. Və üçüncü sual. Təbriz ustalarından olan bu şəxsin 1399-cu ildə hazırladığı ağırlığı 2 ton, diametri 2,5 metr olan tiyan hazırda Sankt-Peterburqun Ermitaj muzeyində saxlanılır. Söhbət kimdən gedir? Vaxt getdi. Vaxt bitdi aldın və kömək istəyirsiniz. Quluzadə Rəvan, Omur Salih Tam Orta Məktəb, Laçın rayonu Omur Salih Tam Orta Məktəb, Əbdül Əziz İbn Şərafəddin. Rəvan deyir ki, bu ustanın adı Əbdül Əziz İbn Şərafəddin. Qəbul edirəm. Qəbul edirsiniz. Aldın, Rəvana təşəkkür eləməlisiniz. Çünki bu Əbdül Əziz İbn Şərafəddindir, düzdür. Tarix mövzusunda iki köməyindən istifadə elədiniz, kömək şansından və köməyiniz qalmadı. Amma qarşıda 6 sual gözləyir sizi və mövzunu dəyişməliyik, buyurun. Olsun coğrafiya. Coğrafiya, olsun.
Haldun coğrafyanı seçdi və biz coğrafya mövzusunda oyunumuzu davam etdiririk. Sual belədir. Qudyal çayın eroziya bazisi haradır? Xəzər dənizi. Xəzər dənizi. Xəzər dənizidir, düzdür. Növbəti sual. Azərbaycanda ilk qoruq 1925-ci ildə yaradılmışdı. Söhbət hansı qoruqdan gedir? Vaxt geçsin. Geçsin. Vaxt getdi. İlk qoruq 1925-ci ildə yaradılmışdı. Və bu günə qədər bu qoruq. Nə qoruğu? İlk qoruq. Qoruq, ilk qoruq. Dövlət təbiət qoruqlarından dövlət təbiət qoruqları var. Müxtəlif ərazilərdə. Orada təbiət, heyvanlar, florası, faunası qorunur, hər şey. Buyurun, cavabınız? Türyançay qoruğu. Türyançay qoruğu. Qəbul elədim Türyançay qoruğunu. Bu Göygöldür. Gözəl mənzərəli qoruq. İlk qoruğumuz 1925-ci ildə yaradılmış Göygöl qoruğudur. Təəssüf. Çox təəssüf. Uğurlar sizə. Sağ olun. Hörmətli tamaşaçılar, biz keçid alırıq növbəti seçim durumuza. Sual belədir. Laçın rayonunun rəsmi mətbuat orqanı olan bu qəzet 1931-ci ildən nəşr olunur. Ayrı-ayrı dövrlərdə müxtəlif adlarla çıxan bu qəzet 1961-ci ildən indiki adı ilə nəşr olunur. Sözü gedən bu qəzet hansıdır? Vaxt getdi. Fərid Bəbrizadə. Buyurun, Fərid, cavabınız. Laçın qəzeti. Laçın qəzeti deyirsiniz. Bəli, bu Laçın qəzetidir, düzdür. Hörmətli tamaşaçılar, növbəti iştirakçımız Fərid Bəbrizadədir. Fərid, buyurun. Fərid, xoş gördük. Uğurlar sizə. Buyurun, özünüz haqqında məlumat verin. Mən Bəbrizadə Fərid, 2000-ci ili Laçın rayonunda olmuşam. Hal-hazırda Baş Dövlət Universitetinin hüquq fakültəsinin birinci kursuna təhsil alıram. Boş vaxtlarımda sən futbola baxmağa başlayacaq. Futbola baxmağa, bəs oynamağa? Oynamağa. Oynamağa. Aydındır. Fərid, sizə uğurlar arzulayırıq və oyun durumunuz haqqında məlumatınız var. Yəqin ki, buyurun, seçə bilərsiniz. Dil və ədəbiyyat. Dil və ədəbiyyat. Fərid dil və ədəbiyyatı seçdi. Biz Fəridlə dil və ədəbiyyat mövzusunda oyunumuza başlayırıq. Sual belədir. Dəli sof, qaraşın, açıq sarı sözləri sifətin hansı dərəcəsindədir? Azaltma. Azaltma, tamamilə doğrudur. Növbəti sual. Yarış günü yaxınlaşırdı cümləsində mübtəda nə ilə ifadə olunmuşdu? İkinci növ təyin söz birləşməsi. İkinci növ təyini söz birləşməsi ilə yarış günü. Düzdür. Və üçüncü sual. Səməd Vurğunun 1945-ci ildə yazdığı müharibə və sülh problemləri barədə fəlsəfi dram olan əsəri hansıdır? İnsan. İnsan dramı. Düzdür. Fəlsəfi dram. Beləliklə, Fərid dil və ədəbiyyatı 3 sualla cavab verdiniz bu mövzuda və mövzunu dəyişməliyik. Tarix və etnografiya. Tarix və etnografiya. Fərid tarix və etnografiyanı seçdi və biz tarix və etnografiya mövzusunda oyunumuzu davam etdiririk. Sual belədir. 17-ci əsrin ikinci yarısında Azərbaycanda bu titulu kiçik inzibati bölgə başçıları daşıyırdı. Onlar qul bəylərə, bəzən də birbaşa bəylər bəyinə tabi edilər. Adının türkçədən mənası hakim, hökumdar olan bu titul, bu vəzifə hansıdır? Vaxt getdi. Adının
Türkçədən mənası hakim hökmdar. 17-ci əsrdə kiçik inzibati bölgə başçıları daxil idi. Amma sonra Sultan. Qəbul edim cavabınızı. Ha. Qəbul elədim. Bu titul Sultan titulu idi, düzdür. Növbəti sual. 1578-1587-ci illərdə Səfəvilər dövlətini kim idarə edib? Məhəmməd Xudabəndə. Kim? Məhəmməd Xudabəndə. Məhəmməd Xudabəndə ya da Məhəmməd Mirzə də deyə bilərsiniz. Düzdür. Sual belədir. 898-900-cü illərdə Sacilər dövlətində hansı hökmdarın adına pul kəsilir? Məhəmməd İbn Əbu Sac. Məhəmməd İbn Əbu Sac. Tamamilə doğrudur. Beləliklə, tarix və etnografiya da bitdi. Və üçüncü mövzu olaraq, mövzu seçimində diqqətli olun. Ümumi. Ümumi. İki köməyiniz də var, vəziyyət əslində yaxşıdır. Fərid ümumi mövzunu seçdi və biz ümumi mövzuda oyunumuzu davam etdiririk. Sual belədir. Hər il iyun ayının biri ölkəmizdə və dünyanın əksər ölkələrində hansı əlamətdar gün kimi qeyd olunur? Uşaqlar günü. Qəbul elədim cavabınızı. Uşaqların beynəlxalq müdafiə günü. Uşaqlar günü. Düzdür. Sual belədir. Valla, heç başa düşə bilmirəm ki, niyə bizim klubumuz cəmaatın xoşuna gəlmir? Biz neyniyə bilərik, ağa bala? Bu sitat hansı filmdəndir? Vaxt getdi. Valla, heç başa düşə bilmirəm ki, niyə bizim klubumuz cəmaatın xoşuna gəlmir? Biz neyniyə bilərik, ağa bala? Klubun müdiri idi, ağa bala. Hüseynova bacıları da bu klubun fəal üzvləri idi. Bu kömək haqqından istifadəyim, kömək haqqından. Özünüz yəni yadınıza bir film düşmür. Köməkdən istifadə eləmək istəyirsiniz, kim? Buyurun. Mən Əzim Əzmizadə, Laçın rayonu Minkənkənd tam orta məktəbinin 11-ci sinif şagirdi. Mənim fikrimcə bu film Bəxtiyar filmidir. Əzim deyir ki, bu film Bəxtiyar filmidir. Qəbul edirəm. Qəbul edirsiniz. Baxmısınız Bəxtiyar filminə? Yox. Baxın, çox maraqlı, şedevr bir filmdir. Və artıq klassikaya çevrilmiş Azərbaycan kinematografiyanın bir nümunəsidir. Bu Bəxtiyar filmidir, düzdür. Çox sağ olun. O da məşhur bir, gözəl bir ifadə var, deyir, artistin də pulunu əvvəlcədən verərlər. Və bu bizdə neçənci? 9-cu sualdır. Bir köməyiniz də var, deyəsən. Və 9-cu sual, Fərid. Bu könüllü partizan birləşməsi 1918-ci ildə Vedidə yaradılmışdı. Zəngəzurun erməni daşnaqlarından təmizlənməsində mühüm rol oynamışdı. Axırıncı Aşırım filmi bu hərbi birləşmədən bəhs edir. 1986-cı ilin oktyabrında Şərurda xatirəsi əbədiləşdirərək Şöhrət Muzeyi açılan bu hərbi birləşmə hansıdır? Vaxt getdi. Bir köməyim qalıb, yəni. Bir köməyimiz qalıb, söhbət ondan gedir ki, kömək eləyən olsa ya yox. Kömək eləyən yoxdur da, mən var. Kömək eləyən var. Buyurun. Mən Həşimov Hüseyn, mənim fikrimcə bu sualın cavabı Qızıl Ordudur. Qırmızı tabu. Deməli, Qızıl Ordu dedilər. Siz qəbul edirsiniz bu variantı. Yox, qəbul edəmiz. Özünüz cavab vermək istəyirsiniz. Buyurun. Deyin.
qırmızı tabur. Qəbul elədim. Fərid. Qızıl ordu deyildi. Siz dediniz ki, mən razılaşmıram və özüm cavab vermək istəyirəm və özünüz cavab verdiniz. Dediniz ki, bu qırmızı tabordur. Nə deyim, Fərid? Bu qızıl ordu deyil, bu qırmızı tabordur. Düzdür. Fərid, təbrik edirəm, siz finaldasınız. Finalda uğurlar arzulayırıq sizə. Çox sağ olun. Buyurun. Hörmətli tamaşaçılar, biz keçid alırıq növbəti seçim durumuza. 19-cu əsrin sonu, 20-ci əsrin əvvəllərində indiki Laçın rayonu hansı qəzanın tərkibində olmuşdu? Vaxt getdi. Sənan Tağızadə birinci olub. Sənan, buyurun. Qarabağ qəzası. Səhvdir cavabınız. Vaxt getdi. Nurlan Ağayev, Nurlan. Zəngəzur qəzası. Zəngəzur qəzası. Tamamilə doğrudur. Hörmətli tamaşaçılar, növbət iştirakçımız Nurlan Ağayevdir. Nurlan, buyurun. Nurlan, xoş gördük. Sizə uğurlar arzulayırıq və qısaca olaraq özünüz haqqında məlumat. Mən Ağayev Nurlan Fərrixoğlu, Laçın Çıraqdışan Tam Orta Məktəbin 10-cu sinifində oxuyuram. İkinci qrup üzrə hazırlaşıram, iqtisadiyyat. Hobim isə futbol oynamaq. Futbol oynamaq. Hansı komanda azarkeşlik edirsiniz? Barcelona. Necə? Barcelona. Barcelona, gəşən komandadır. Nurlan, sizə uğurlar bir də və keçək mövzu seçiminə. 5 mövzumuz var, buyurun. Tarix və etnografiya. Tarix və etnografiya. Nurlan tarix və etnografiyanı seçdi. Biz Nurlanın tarix və etnografiya mövzusunda oyunumuza başlayırıq. Sual belədir. 1752-ci ildə baş vermiş bu döyüşdə Fətəli xan Əfşar, Kərim xan Zəndin qardaşı İskəndər xanı məğlub etdi. İskəndər xan əsir alınaraq edam edildi. Bu hansı döyüş idi? Vaxt getdi. Köməkdən istifadə edirsiniz, eləmək istəyirsiniz. Kim? Laçın rayon Çıraqlı kənd tam orta məktəbi 10-cu sinif. Mənim fikrimcə bu qəmşə döyüşüdür. Xanım deyir ki, bu döyüş qəmşə döyüşüdür. Qəbul edirsiniz. Qəbul edirsiniz. Biz də qəbul etdik. Bu qəmşə döyüşüdür. Çox sağ olun, xanım. Azanın ölümündən sonra Manna hökumdarı onun qardaşı olan bu şəxs oldu. Eradan əvvəl 716-680-ci illərdə hakimiyyətdə olmuş bu şəxs kimdir? Ullusunu. Ullusunu. Tamamilə doğrudur. Və üçüncü sual. Bu şəxs 1912-ci ildə Tarixi Cədidi Qarabağ, Qarabağın Yeni Tarixi adlı əsər yazmış, lakin onu çap etdirə bilməmişdi. Fəna təxəllüsü ilə yazıb yaradan müəllifin bu əsərində 18-19-cu əsrlərdə Qarabağın siyasi tarixi haqqında məlumat verilmişdi. Söhbət kimdən gedir? Vaxt getdi. Nurlan, vaxt bitdi. Köməkdən istifadə. Köməkdən istifadə eləmək istəyirsiniz. Bilən varsa, bilən yoxdur. Kömək eləyən yoxdur. Köməkiniz var, amma kömək eləyən yoxdur Nurlan. Ona görə bir variant var, yəni siz özünüz cavab verməli olacaqsınız. Buyurun. Yoxdur. Cavab versəniz yoxdur. Təəssüf. Siz dediniz, 10-cu sinif şagirdisiniz. Ola bilsin ki, hələ bu
dərslərə gəlib çatmamısınız bu məlumata. Qarşıda 10-cu sinifin sonu, 11-ci sinif var. Yəni ki, irəlidə öyrənəcəksiniz ki, bu Mirzə Rəhimdir. Mirzə Rəhim. Təəssüf. Nurlan, uğurlar sizə. Çox sağ olun. Hörmətli tamaşaçılar, biz keçirik sonuncu seçim turumuza. Sual belədir. Laçın İnzibati rayonu hansı iqtisadi coğrafi rayonun tərkibində yerləşir? Vaxt getdi. Rəşad Məmmədov birinci olub. Rəşad, buyurun cavabınız. Mənim fikrimcə bu Kəlbəcər Laçın iqtisadi coğrafi rayonudur. Kəlbəcər Laçın iqtisadi coğrafi rayonu. Düzdür. Hörmətli tamaşaçılar, növbəti iştirakçımız Rəşad Məmmədovdur. Rəşad, buyurun. Rəşad, uğurlar arzulayırıq sizə. Hoş gördük. Necəsiniz? Yaxşı. Hazırsınız mı yarışmanıza? Buyurun, təqdim edin özünüzü. Mən Rəşad Məmmədov, 2001-ci ilə anadolmuşam. Özüm Laçın rayonu Minkənd sakiniyəm. İkinci qrup 11-ci sinif, iqtisadi üzrə hazırlaşıram. Əlavə məşğuliyyətlərim isə futbol oynamaq, futbol həvəskarıyam mən. Maşallah, bugün hamı deyir ki, futbolla maraqlanır. Yaxşı oynayırsınız futbolu, yoxsa? Ya da yaxşı. Aydındır. Siz bəs hansı komanda azarkeş deyirsiniz? Real Madrid. Real Madrid. Real Madrid, Barcelona, Real Madrid. Yaxşı komandalardır. Rəşad, uğurlar sizə və gəlin mövzu seçiminə keçək. Buyurun. Coğrafiya. Coğrafiyadan başlamaq istəyirsiniz, ikinci qrupa hazırlaşırsınız, ona görə coğrafiya. Rəşad coğrafiyanı seçdi və biz Rəşaddan coğrafiya mövzusunda oyunumuza başlayırıq. Sual belədir. Kiş çay, Düryan çay, Qarqar çay, Girgil çay, Əlincə çay. Sadalanan çaylardan hansı Böyük Qafqazın şimal-şərq yamacından axır? Vaxt geçsin. Xeyr, Girgil çay. Girgil çay. Düzdür. Növbəti sual. Respublikada əhalinin sayını ölkənin sahəsinə bölməklə təyin edilən kəmiyyət necə adlanır? Ah, getməsin, əhalinin sıxlığı. Əhalinin sıxlığı, tamamilə doğru. Və üçüncü sual. Coğrafiyadan 1961-ci ildə istismara verilən bu su ambarının qidalanma mənbəyi Axsu çayıdır. Bu su ambarı hansıdır? Vaxt geçsin. Vaxt getdi. Vaxt bitdi. Rəşad, buyurun. Cavanşır su ambarı. Cavanşır su ambarı. Bu, Cavanşır su ambarıdır, düzdür. Beləliklə, coğrafiya mövzusu bitdi və növbəti mövzuya keçməliyik. Tarix və etnografiya. Tarix və etnografiya. Rəşad tarix və etnografiyanı seçdi, biz tarix və etnografiya mövzusunda oyunumuzu davam etdiririk. 951-ci ildə yaranmış Dəbil əmirliyinin əsasını kim qoymuşdu? Ah, getməsin, Məmməd İbn Şəddad. Məmməd İbn Şəddad. Düzdür. Növbəti sual. Bu vergi Azərbaycanda Səfəvilər dövründə sənətkarlardan toplanan vergi idi. Hər bir toxucu dəzgahının istehsal etdiyi məhsuldan alınırdı. Xalı, xalça, kilim toxuyan sənətkarlardan ildə bir dəfə alınan bu vergi necə adlanırdı? Vaxt geçsin. Geçsin. Vaxt getdi. Hər bir toxucu dəzgahının istehsal etdiyi məhsuldan alınırdı. Nə canlanmı kəməlinizdə var? Amma asan sualdır və cavab sualı işinə var. Vaxt bitdi, Rəşad. Buyurun. Köməkdən istifadə edin. Köməkdən istifadə eləmək istəyirsiniz. Atakiş Bağadə, Azərbaycan Dövlət İqtisad Universitet 1-ci kurs. Fikrimcə bu, Dəzgah Başı. Dəzgah Başı. Belə bir versiya səsləndi. Qəbul edin. Qəbul edirsiniz.
Bu dəzgah başıdır, düzdür. Təşəkkür edirik. Və üçüncü sual. Tarix və etnografiyanın üçüncü sualı. 1387-ci ilin baharında baş vermiş bu döyüşdə Qara Məhəmməd Teymurun qüvvələrini darmadağın etdi. Bu hansı döyüş idi? Çapaqçur döyüşü. Necə? Çapaqçur döyüşü. Çapaqçur döyüşü. Düzdür. Beləliklə, bir köməyiniz getdi, bir köməyiniz qaldı və qarşıda bizi üç sual və bir mövzu göstəyir. Buyurun. Dil və ədəbiyyat. Dil və ədəbiyyat. Rəşad dil və ədəbiyyatı seçdi. Biz Rəşadla dil və ədəbiyyat mövzusunda oyunumuzu davam etdiririk. Ədəbiyyat yaxşı bilirsiniz? Xeyr, dil. Ha? Orada bir ədəbiyyat sualı var. Amma bir köməyiniz var. Sual belədir. İnişil, dərhal, çoxdan, hələ sözləri zərfin mənaca hansı növünə aid sözlərdir? Vaxt getməsin, zaman zərfi. Zaman zərfi. Tamamilə doğru. Növbəti sual. O elə bir insandır ki, onun heykəli bizim qəlbimizdə çoxdan qalxmışdı. Mir Cəlaldan bir sitatdır. Bu tabiri mürəkkəb cümlə, budaq cümlənin hansı növündədir? Vaxt getməsin, bu təyin budaq cümləsidir. Təyin budaq cümləsi? Bəli. Bu təyin budaq cümləsidir, düzdür. Rəşad, biz gəlib çatdıq 9-cu suala. O da dil və ədəbiyyatının 3-cü sualıdır, ədəbiyyat sualıdır. Sual belədir. Əskərandı, vətən, deyin, daş harayı, atamın kitabı, kitablarının müəllifi hansı şairimizdir? Vaxt getsin. Vaxt getdi. Kömədən istifadə eləmək istəyirsiniz. Buyurun, kim bilir? Buyurun. Mən Əzmə Əzmizadə, Laçın rayon Minkəkən tam orta məktəbin 11-ci sinif şagirdi. Məncə bu Məmməd Arazdır. Əzim deyir ki, bu Məmməd Arazdır. Qəbul edirəm. Qəbul edirsiniz. Bəli. Dediniz, ədəbiyyatla aranız o qədər də yaxşı deyil. Niyə? İkinci qrupa hazırlaşırsınız, sizə hazırlaşdım. Yox, ikinci nə olsun? İkinci qrupa hazırlaşırsınız, o demək deyir ki, ədəbiyyatı... Maraqlanım var, yəni bu qədər dərindən deyil. Maraqlanın. Həm də Məmməd Araz'ın şeirləri ilə maraqlanın. Çox gözəl şeirləri var. Bəli, bu Məmməd Araz'dır. Təşəkkür edirik. Belə, Rəşad. Buyurun. Rəşad, siz finaldasınız. Finalda uğurlar sizə. Çox sağ olun. Buyurun. Əziz tamaşaçılar, beləliklə iki finalçımızla biz keçid alırıq final turumuza. Final. Hörmətli tamaşaçılar, biz final turundayıq və bugünkü yarışmamızın finalında iki intellektualımız var. Fərid Bəbrizadə və Rəşad Məmmədov. Hörmətli finalçılar, finala gəlib çatmağınız münasibəti ilə təbrik edirik sizi və hər birinizə uğurlar arzulayırıq. Final turumuzun şərtləri isə, demək olar ki, seçim turumuzun şərtləri ilə eynidir. Yəni, mən final sualını səsləndirəcəm, vaxt getdi deyəcəm. Studiyada zil səslənəcək və bu səsdən sonra siz düymələri basırsınız. Kim daha çevik olsa, cavab verəcək. Şərtlər məncə çox sadədir. Hazırıqsa... Keçək final sualına. Bu sual səsli və görüntülü sualdır. Gəlin izləyək. Sarmal
İzlədiyiniz fragmentdə sözləri Zeynal Cabbarzadəyə, musiqisi Səid Rüstəmova aid olan İntizar adlı mahnı səslənir. Bəs bu gözəl mahnını ifa edən sevimli müğənnimiz kimdir? Vaxt getdi. Fərid Bəbirzadə birinci olub. Fərid, mikrofona zəhmət olmasın. Cavabınız? Şövkət Ələkbərova. Xeyr, bu Şövkət Ələkbərova deyil. Rəşaddan soruşaq. Rəşad, siz nə düşünürsünüz? Mikrofonu götürün. Cavab variantım yoxdur. Variantınız yoxdur, təəssüf. Heç yaxşı hal deyil ki, siz bizim qarifey müğənnilərimizi tanımırsınız. Bu, Rübabə xanım Muradova idi. Rübabə Muradova. Təəssüf. Növbəti suala keçirik. Sual belədir. Bu əsər 1889-cu ildə yazılmışdı. Əsər ədəbiyyatımızda alleqorik formada yazılan ilk mənzum dramdır. Bu əsərdə kimdir günahkar kimi dərin ictimai məzmunlu suallara cavab axtarılmışdı. Əsər alleqorik olsa da, burada bir insan obrazı da var. Nökər Əli obrazı müəllifin humanist düşüncələrini canlandırmağa imkan yaradır. Azərbaycan ədəbiyyatında ilk alleqorik dram olmaqla yanaşı, milli uşaq dramaturgiyamızın ilk nümunəsi sayılan bu əsər hansıdır və onun müəllifi kimdir? Vaxt getdi. Fərid Bəbirzadə. Fərid, buyurun. Çay dəstgahı əsəri, müəllifi Cəlil Məhəmməd Quluzadə. Çay dəstgahı müəllifi Cəlil Məhəmməd Quluzadə. Rəşad, siz cəhd eləmədiniz heç. Cavab variantım başqa idi. Cavab variantınız başqa idi. Nə idi cavab variantınız? Mikrofona, mikrofona. İlyas Əfəndiyev idi cavab. İlyas Əfəndiyevin hansı əsəri? İldırımlı yollar. İldırımlı yollarla. 1889-cu ildə İlyas Əfəndiyev əsər yazıb, indi İldırımlı yollarla dram əsərini yazmışdı. Aydındır. Fərid deyir ki, bu çay dəstgahıdır Cəlil Məhəmməd Quluzadənin əsəri. Rəşad, əslində bu əsəri tanımamaq yaxşı hal deyil. Bu, Cəlil Məhəmməd Quluzadənin çay dəstgahı əsəridir. Düzdür. İlk alleqorik əsər kimi ədəbiyyat tariximizə düşüb. Bu, Fərid Bəbirzadənin cavabı idi. Fərid, sizi təbrik edirəm. Siz bugünkü yarışmamızın qalibisiniz. Buyurun. Koroğlu operasının uvertürasının sayıları altında sizi bura dəvət elədik, təbrik edirik qələbə münasibəti ilə. Siz həm də doğma Laçın rayonunuzu ilin qalibi adı uğrunda keçiriləcək yarışmalarda deməli, yenidən təmsil edəcəksiniz qarşıdakı oyunlarımızda. Sizin hədiyələriniz, mən Azərbaycanlıyam Milli Birlik Yarışmasının diplomu Gənclər və İdman Nazirliyinin hədiyəsi və Notebook Nəqliyyat Rabitə və Yüksək Texnologiyalar Nazirliyinin hədiyəsidir. Ürək sözləriniz varsa deyə bilərsiniz. Buyurun. Mən bu yarışda qalib gəlməyimin əsas səbəbkarı kimi valideynlərimə təşəkkür edirəm. Oxuduğum orta məktəb Laçın rayonu İstəmələ orta məktəbə öz təşəkkürlərimi bildirim. Çox sağ olun, biz də sizi təbrik edirik və qarşıdakı oyunlarda görüşənə dək və uğurlar arzulayırıq sizə. Çox sağ olun, təbrik edirik, buyurun. Yarışmamızın bu günü də belə sona çatdı, hörmətli istəkli tamaşaçılarımız. Bugün Laçın gəncləri qonağımız oldular və bilikləri ilə bütün Azərbaycanlı paylaşdılar. Bugün həm də hər bir gəncimiz üçün kiçik bir imtihan oldu. Əminəm ki, gənclərimiz bu imtihanın nəticələrini təhlil edəcək, nöqsanları aradan qaldıracaqlar. Bunun üçün onların ən böyük köməkçisi biliklərə yələnməkdir. Oxumaq, öyrənmək həvəsi
hər bir insanın can atmalı olduğu əsas meyarlardır. Əgər onlar varsa, deməli, intellektual olmaq üçün zəmin var. Oxumaqdan, öyrənməkdən yorulmayaq və ən əsası Azərbaycanı tanıyaq və tanıdaq. Bugünlük isə bu qədər. Gələn həftə görüşmək ümidilə. Hələlik! We'll be right back.